Salam aleyküm değerli izleyiciler. Bir çoxunuzun bildiği kimi mən skuter xəstəsiyəm və bugün gəlmişəm 5-ci skuterimi almağa. Düzdür, bundan qabaqki 4 skuterimi satmışam. Bir dənə hal-hazırda indi Ninebot'um qalıb. Amma gəldim, dedim bir dənə indi ən güclü skuterimi alım. Yoxlayaq, sizinlə bir yerdə test edək, görək nədir, nə fərqi var. İnşallah getdik. Qardaş, salam aleyküm. Salam aleyküm, hoş geldin. Çok sağ olun, şad oldum. Ben sizinle alga saxlamıştım, Kingsong N12 Pro. Bu da elə. Bəli, bəli. Ceyranımız. Şəkildə bir başqa, görüntüdə bir başqa. Laf bunu sürməyə sürücə həvəsləndim. Ağırlığı da var ha. 25 kilodur. Özümüz qıraqda tək açacaq, baxacaq, testlər eləyəcəyik. Görək Ninebot'la fərqlər filan nədir. Yeri gəlmişkən bu da sizin hədiyyələriniz. Çox sağ olun, minnətdaram. Təşəkkür edirəm. Çox sağ olun. Bu şeydir də deyəsən, skuter qabanı qab. Ha, budur içinə hasarlar falan, telefon zat qoymaq üçün. Kömək elə də, nə gözləyirsən daha? Mənim günümə bax, işimə gücümə bax, gətirib skuter daşımağa. Davay, davay, qapıdan çıxırıq. Ehtiyatla. Hadi koçum, hadi. Satmadın, zarafatsız. Burada açılış eləyəcək inşallah. Sponsorlara kimi sürdürəsən. Taksiyə pul verməməkdən ötürü tələ geçsin. Bir gün yol gedirsən də. Karofkaya sıxsın deyə skuterlarda rul həmişə bilə quraşdırılmamış bir şəkildə gəlir. Şurupları da bağlayana qədər pütəri oldum. Test etmək üçün ki, səbirsizlənirəm. Qımışır əllənəm. Elə də həyəcanla yığırsan ki, mən də elə biləm amaç çatırsa quraşdırsan. 2 dənə hissəsi varmış, taxtın siyo. Yəni də skuterlarda elədir, sadə olur, çətin bir şey yoxdur. Gəl atıya, gəl atıya. Allah. Gözəllikdir sadiqə, hə? Böyük göz bu, hündürdür. Yəni görünüşü çox möhtəşəmdir, əla bir görünüşü var. Xodlayırıq. Bismillah eləyək. Xodda görək. Bu nədir qardaş? Qışqırır ki bu? Bu nə yerindən götürülməkdir? Sən demə, skuterun proqramı varmış və burdan sürətləndiricini, yəni akseleratoru tənzimləmək olur. Mən sürətlə ani startı sevmədiyim üçün 25%-ə qoydum. Bir də yoxlayırıq. Həla. Düzəldə, deyəsən. Bu başqa məsələ. Bal kimi, bal. Kök əpsimdən çıxabilirsən birinci dəfə. Kingsong brendi söz verir ki, N12 Pro modeli 47 dərəcə bucaq altında yamaclara problemsiz qalxa bilir. Problem nədir ki, indi yoxlayarıq. 350 watt mühərik gücü ilə Ninebot skuterim və 1000 wattlıq yüksək torklu mühərik ilə yeni Kingsongum. Ləzzət eləyir, 1000 wattlıq Kingsongum. Hələ də mənim olduğunu inana bilmirəm. Kef olafitdən qalxıb eləməz də. Dimaq həbli eləyirox, uzaqdan qazla gəlmədən yerindən yamaca qalxmaq şərti ilə hər iki skuterimizi test eləyəcək. Ola bilsin ki, bura balaca görsən, amma çox yüksəkdir, yəni buranın heç adam belə zorla çıxır. Siftəni başlayırıq Ninebot skuterimiz ilə, sürət istədi, yəni maksimalda, bateriyamızda polna. Bu hissələrdə mikrofonum sönüb, səs keyfiyyəsiz olub, ona görə üzrlü sayın. Ay, qoca, sən inanmıram. Qoca, alınmadı. Səninlə günlərimiz olmuşdur. Deyə bir dənə şans verə, elə belə qazla gələk yoxlayıram. Bəli, uzaqdan qazla gələndə problem olmur, amma motoru zəif olduğu üçün yerindən gücdən qalxır. Növbə Kingsongundur. Bu skuterimizin azayatikası fullda, özü də S rejimində. İndi görək Kingsong yerindən nə tər qalxır. Yəni, məncə qocalar artıq öz yerini gənclərə verməlidir. Qram belə stabildi itmədi, yəni qram belə əziyyət çəkmədi. Möhtəşəm. Skuterimizin yanlarında çox gözəl LED işıqlar var. Və bu işıqlar gecə sürüşü zamanı çox gözəl görsənir. Və bu LED işıqlar skuterin proqramı vasitəsilə dəyişdirilə bilir. Həmçinin əyləciləri sıxdığınız zaman qırmızı işıqlar həvlə dəbərif, ətrafa sanki qaqa ehtiyatlı olunda söyləyir. Belə xudmani dönmə işıqları da var. Ancaq ön faralar gecə sürətli sürmək üçün heç uyğun deyil. Amma bu mənim üçün problem deyil. Qaçıron fanarım var, qoşdum skuterimə və indi bu fanarın 4 rejimli işığına baxın. 1-ci rejim, 2, 3, 4. Yəni bu fanar həqiqətən çox əladır. AliExpress-dən almışam. Skuterimizdə 3 əyləc sistemi var. Disk, baraban əyləci və rekuperativ bloklama. Mükəmməl.
Mənim əvvəl satdığım skuterlərdən, G-Booster-də məhz bu əyləclər çox bərbad bir halda idi də. Əgər əyləc də bərbad oldusa, siz heç vaxt skuterdə özünüzü rahat hiss eləməyəcəksiniz. Yəni məndən sizə məsləhət, əgər yola çıxacaqsınızsa və ya sürətli sürəcəksinizsə, heç vaxt bu tormoz sistemində güzəştə getməyin. Kingsong N12 Pro modellərində də həqiqətən tormozlar çox mükəmməldir. Sərtdir, yerlənmir, tərpənmir və çox stabil də dayanır. Bir daha deyirəm, əgər yüksək sürətli skuter alacaqsınızsa, tormozlar bərbad olacaqsa, bu sizin bütün zövqünüzü korlayacaq. Skuterin proqramı ilə bayaq qeyd etdiklərimdən başqa sürət limitini təyin edə bilir. Hansı ki skuterimizin maks sürəti 60-dır və mən limiti 47-yə qoymuşam. Çünki 60 mənim üçün çox qorxuludur və 47 yolda həqiqətən mənim üçün kifayətdir. Çox sürətli və çox əladır, yəni çox zövq alıram. Sonra proqram ilə siqnalizasiyanı işə sala bilir. Özdə siqnalizasiya rejimində skuter həblə nə qədər itələsən də getmir. Həmçinin proqramda sürət, motor, istilik, enerji, skuter haqqında bütün məlumatları əldə edə bilərsiniz. Skuterimizin iki siqnalı var. Biri belə zıng-zıngdır, biri də ki belə elektron. Padnoşkamızdır, o da belə qəşəngdir, keyfiyyətlidir. Yəni, buyursan, bəmbək, solaca da aşıb etmir. Like. Bir skuterdə ən önəmli şeylərdən biri nədir? Təbii ki, səni yolda qoymayacaq akkumulyator. Və bu skuterdə 14500 litium bateriyalardan ibarət olan akkumulyator var. Kingsong firması söz verir ki, yəni bundan da 80 km gedə bilərsiniz. Amma bu göstəricilər təbii ki, hava, yol şəraiti və sürücünün çəkisinə görə dəyişəcək. Amma şəxsi təcrübələrimdən deyə bilərəm ki, əgər ekonomiya etməsəniz və içindəki bateriyaya həqiqətən dedikləri kimidirsə, rahat 40-50 km getmək olar. Ekonomsuz. Skuterin şarjı tam qurtardığı zaman 7-8 saat şarja qoymaq bəs edir ki, akkumulyator tam dolsun. Polno zaryatka, polno şarj. 20 yanvara gedib gələk görək. Nə qədər zaryatka gedir. Tormuzlar möhtəşəmdir, çox yaxşı tutur. Burada deyəsən avariya olub, qırılıb, tökülüb nəsə. 45-dən qalxmağa bax da bu. Dəhşət. Özdə hələ limit qoymuşam ha. Sürəti bir 40-da qaldırsam 60-dan qalxar ey bura. Möhtəşəm. Amortizatorlar ikili. Askı sistemi həqiqətən öz sözünü deyir. Çox moşn işləyirlər. Yağ kimi gedir də yəni. Mən buraları Ninebot-la gedəndə orqanlarım içimdə yellənirdi. Superdir. Belə enişlərdə baxın tormoz çox önəmlidir. Çünki birdən belə KAMAZ falan çıxdı önü və reski. Sürətlə düşürsən tormoz yaxşı deyilsə girəcəksən. 41-lə getdim bir dənə yavaş tormoz. Möhtəşəmdir tormozlar. Bəlkə də möhtəşəm deyib sizi bezdirəcəm bu videoda, amma skuter məsələsində uşaq kimiyəm də, çox sevirəm. Bax, bir dənə üzüllü sayın. Burada bir 60 sürətə qoymaq olardı test üçün. Düz yoldu, etmək olardı. Amma qorxuram. Məndə G-Booster-də çox ağırsama qat idi. Özdə 2 motorlu idi, haradasa 2400 watt idi. Bu 1000 wattdır, nominaldır, gücdür, düzdür, 1500-ə qədər qalxa bilir. Amma ağır, yəni 27 kilodur da, düzdür, G-Booster 30 zat var idi, amma elə bir ki, leş döndərirdin döndərəndə. Bu o qədər rahatdır, o qədər döndərməyi falan rahatdır. Çox yaxşıdır da, çox. Çox ləzzətli bir skuterdir, həqiqətən. Buna 2000 qəpiyinə və qəpiyinə dəyər. Biləcəri avtovağzalına gəlib çatdıq hələkilik. Neçə dəqiqə çatdıq bura? Masazırdan Biləcəriyə 13-12 dəqiqəyə. Yandım sundan qardaş, gün də bir tərəfdən yandırır. Adam bu suyun qədrini həqiqətən yayda bir başqa bilirdi, həmişə demişəm. Elhamdülillah. Getdik daha şey. 10 kilometr gəlmişəm ardasa 14% kimi belə zayətqam gedib. Çox yaxşı nəticədir, çox əladır. Çox vaxt bu kitaylar bateriya məsələsində filan adama çox atış gəlirlər. Məsəl üçün G-Booster-də 23000 yazmışdı, açıb baxıram içində 17000-dir. Ona görə dəqiq bilmaq üçün sürüb test eləmək lazımdır. Onu da bilirsən, bateriya həqiqətən üstündə yazılan kimidir ya yox. Demək, 12-13 kilometr gəlib çatdıq 20 yanvara. Başda 20 dəqiqə gəlib çatdıq. Ümumi bura qədər, yəni 12 kilometr 20% zaryatka getdi. Bu o deməkdir ki, həqiqətən 14500 həqiqi göstəricilərdir. İndi 20 yanvardan geri masazıra qayıdırıq, görək ümumi nəticələrimiz nə olacaq. Qarşıda ağır probka var. Bizdik deyil. Bayda ilə yarışa çıxdım, konkret. Zarafat da
Sürə-sürə professionallaşmışam. Və gəlib çatdıq. 60% zəyət qamı qalıb. 20 kilometre 40% getdi. Çox əla nəticədir. Özdə nəzərə alsaq ki, sürətdə filan heç bir ekonomiya etməmişəm. Skuterdəki arı tipli şinlər də başqa bir avantajdır. Artıq partlamaq, təkər doldurmaq deyə bir dərdim olmayacaq. Skuterimizin hardasa 25-27 kilo çəkisi var. Yəni bu da seriozlu çəkidir, açıq deyim. Yəni birdən lift falan işləməsə eləməsə biraz əziyyət çəkməli olacaqsınız. Amma mən skuteri sevdiyimdən buna da sevgi ilə yanaşıram. Skuterin qatlanma mexanizması da çox rahat və sadədir. Nainbotu verdim Sadiqə, King Song da məndə. Çıxdıq biraz, dedox, gəcəx, testlər edək, yarışaq. Yavaş yavaş gəl düşürük aşağıya. Tormuzla. Oba, bax başqa məsələ. Babat gedir, amma çatırın üstünlüyü çoxdur, mən sənə deyirəm. Çox. Ay qada, gözlə də. Burduca 57 sürəti çıxmışdım. Buralar yama, deyibdir. Sadiqlə yüngülvari yarış toxda. Bayraq saxtı yeldiyənlər yoxdur qarşımızda, yola ver də. Həz də, hələ yerdən qabağa düşür. 1, 2, 3. Ay qardaş, nə oldu? Qoddamır keç. Gəl çıx da, gəl çıx. Elə bir ki, Kriyusla Ferranizadı yarışdırırsan. Boğazım quru deyə. Gün bizi yandırdı burada, işte. Bu testləri eləyib çəkib eləyənə qədər. Qıraqdan asan görsənir, deyirlər, kef eləyirlər, gəzirlər. 5 dəqiqəlik dilə bilirlər. Tabi bilmirlər ki, əziyyət çəkirik. Su həyatdır, qardaş. Bu dəfə sənə fora verirəm. Get. Təki çox, motor zəif məndə. Davay, davay. Bəsdir? Hə. Getdi. Belə evdə işdə vəziyyət nə tərdi? Hələ limit qoymuşam, 47-yə, 60-a qoysam, vabşim 4-5 saniyə yığmışdım. Bəh, qardaş, qoca gənzdən bacarmır, həqiqətən, mümkün deyil. Bu gözəl skuterlər üçün Neftçilər Prospekti 44, Bakı Biznes Mərkəzində yerləşən Samoqat Aza minnətdarlığımı bildirirəm. İstədiyiniz Samoqatı gəlib sürüb, test drive edib, ala bilərsiniz. Belə dəyərli izləyicilər, sizi yeni King Song N12 Pro skuterim ilə tanış etdim. Kanalımıza abunə olmağı unutmayın. İnşallah növbəti videolarda görüşənə dək.